həyatınızı dəyişmək və onu daha yaxşı gələcəyə doğru yönəltmək istəyirsinizsə, sizə yaxşı bir vasitə deyə bilərəm. Əslində hər şey təhsildən keçir və təhsil sayəsində insan həqiqətən istədiyi bir uğuru qazana bilər. Bu gün də təhsil proqramımızda iki maraqlı qonaqla sizi bir daha tanış edəcəm. Bu gün qonaqlarımız And Education Center-ın direktoru Günel xanım Məsimlidir və uşaq psixopedaqoqu Leyla xanım Cabbarovadır. Hər ikinizi salamlayıram həftəmizin cümə günündə. Xoş gəldiniz. Xoş gününüz olsun. Necədir keyfiniz, əhvalınız? Şükür çox qəşəngdir. Çox yaxşıdır, təşəkkürlər. Günel xanım, artıq And Education haqqında biz dəfələrlə proqramımızda dinləyicilərə məlumat veririk, amma nə yaxşı ki, bugün qonaqsınız və bu haqda ümumiyyətlə mərkəziniz haqqında danışmaq üçün yaxşı bir fürsətdir. Mən istəyərəm bir daha dinləyicilərimizə mərkəziniz haqqında məlumat verəsiniz, fəaliyyət istiqamətlərini, sahələrini təqdim edə bilərsiniz, bugün söyləyə bilərsiniz bunlar barəsində. Buyurun. And Education Center 15 illik təcrübəyə əsaslanan bir mərkəzdir və bu mərkəzin əsas fəaliyyət istiqaməti xaricdə təhsil, beynəlxalq standartlaşmış imtahanlara hazırlıq və müəllim təlimlərini əhatə eləyir. Bu son zamanlarda aldığımız deməli ITTI ilə olan lisenziyamızın nəticəsində beynəlxalq sertifikasiyaları təqdim edə bilirik və bu da həm gənclərə, həm də pedaqoqlara, ümumiyyətlə yaşından və ixtisasından asılı olmayaraq bir çox insanlara xaricdə yaşamaq, daha yaxşı prestijli və yüksək maaşlı işlərin təmin eləmək imkanı yaradır. Bununla yanaşı ingilis dili kurslarımız, digər başqa, yenə dediyim kimi Azərbaycanda tədrisi az olan və yaxud da tamamilə olmayan xarici beynəlxalq standartlaşmış imtahanlara hazırlıqla məşğul oluruq. Aha, bir balaca düzəliş edək ki, təkcə sizə tələbələr müraciət etmirlər, həm də eyni zamanda müəllimlər də iş baxımından əgər gələcəkdə hansısa bir nüfuzlu universitetlərdə təhsil vermək istəyirsə müəllimlərdən müraciət eləyə bilərlər. Yəni mənim üçün maraqlıdır, bu qədər səs soraq saldı ölkəyə də sizin fəaliyyətiniz, həm də biz də elan edirdik sağlam təhsil olaraq. Necə təsir edir ümumiyyətlə tələbələrə, müəllimlərə bütün bu məlumatlar? Maraqlar təsiri varmı? Bəli, ümumiyyətlə maraq çox böyükdür. Bizim sosial şəbəkədən və yaxud da ki paylaşdığımız nömrələrdən konsultasiyaya gəlmək istəyənlər, müəyyən maraq göstərən tələbələrimiz daha çox yuxarı sinif, daha çox son illərin tələbələri maraq göstərirlər. Bununla yanaşı pedaqoqlar, müəyyən ixtisaslar, hansı ki yaxın ixtisaslardır. Onlar da əgər düşünürlərsə ki, xaricdə hansısa bir ölkədə gedib müəllimlik fəaliyyətini davam eləmək istəyirlərsə və yaxud da ixtisas dəyişmək istəyirlərsə, onlar da maraq göstərirlər. Və ümumilikdə deyək ki, bu kursların qısa müddətli və çox praktiki olması onların işlərinə yarayır. Çox qısa bir müddətdə viza dəstəyi və s. bütöv tamamilə tam dəstək göstərməklə onlar deməli bu treninqlərdən istifadə edə bilirlər. Təlimlərimiz hal-hazırda davam eləyir. Təlimlərimizə insanlar qoşulurlar və artıq biz məcbur oluruq ki, eyni təlimlərin bir neçə dənəsini gün ərzində bir neçə növbəli şəkildə eləyək ki, olan tələbatı qarşılaya bilək. İndi hansı vəziyyətdəyik? İndi qeydiyyatlar davam edir, yoxsa qeydiyyatlar başa çatıb, necə? Biz mart qeydiyyatları, onlar deməli 12-24 saatlıq və 32 saatlıq kurslarımız ki var idi. Onların qeydiyyatı başa çatıb və dərslər başlayıb. Amma aprel ayları üçün qeydiyyatlar hələ də açıqdır. Ümumiyyətlə aprel ayı üçün biz 7 aprelə qədər düşünürük ki, qeydiyyat bitirməliyik və artıq dərslər başlayır. Ümumiyyətlə burada daha çox da individual dərslər onda yay mövsümündə başlayacaq, sentyabr üçün. Dərslərimiz ümumiyyətlə bu dərslər qısa müddətli olduğuna görə və dediyim kimi növbəli şəkildə bir günə bir neçə dərs qruplar sala bildiyimizə görə dərslər daimi davam eləyir. Müəyyən qrupların kodları var. Deyək ki, əgər bir qrupda 10 nəfər artıq hazırdırsa, biz o dərslərə start verə bilirik. Və bunun üçün də kifayət qədər təlimçilərimiz və beynəlxalq standartlaşmış kvalifikasiyalardan keçmiş müəllimlərimiz olduğuna görə bəzən bir neçə qrupları da eyni vaxtda təlimlər apara bilirik. Bir halda ki, hələ ki aprelə kimi qeydiyyat davam eləyəcək, o zaman kiminsə məqsədi xaricdə təhsilini davam etdirmək və yaxud da iş qurmaq baxımından varsa, bu zaman nömrələr deyəcəyi əlaqə saxlaya bilərsiniz. Günel xanımın dediyi nömrələri mütləq qeyd edin. İndi hal-hazırda 050 312 1343 nömrəsi bizim daimi 7/24 aktiv nömrəmizdir. 050 312 1343. 1343. Aha. Və ən əsas da məqsəd odur ki, yəni təhsilini əgər təhsil alıbsa, təbii ki, Azərbaycanda hər hansı bir universiteti bitiribsə tələbə,
təhsilini davam etdirə də bilər. İkinci təhsil kimi və yaxud digər magistratura kimi də, yəni təhsilini davam etdirə bilər. Həm də təbii ki, ən çox da məqsəd işlə bağlı olduğuna görə bizim belə deyək də dinləyicilərimiz yəqin ki, razılaşarlar məncə. Daha çox karyera qurmaq baxımından sizə məhz And Education bu şəraiti, bu fürsəti yaradır. Biz söhbətimizi hal-hazırda Leyla xanımla da davam etdirmək istəyirik. Sağlam təhsil, daha yaxşı gələcək buradan başlayır. Leyla xanım da bizim uşaq psixopedaqoqumuzdur və 2 aprelə yaxınlaşırıq yavaş-yavaş autizmin maarifləndirmə günü kimi qeyd olunur bu gün və deyim ki, həmişə hər il çox belə böyük bir səviyyədə keçirilir. Bu tədbir fikirləri, diqqəti daha çox autizmli uşaqlara yönəltməkdən ibarətdir. Amma bir balaca istəyirəm ki, bu uşaqlar haqqında onların ümumiyyətlə davranışları baxımından məlumatları sizdən alaq. Autizm uşaqlar necə olur adətən? Tanıyaq yaxından. Hər vaxtınız xeyir olsun. Dinləyicilərə salamlayıram. Təşəkkür edirəm dəvətiniz üçün, xüsusilə aprel ayını dəvətiniz üçün. Çünki bu ay bizim üçün çox önəmli aydır. Ümumiyyətlə aprel ayını autizmlə maarifləndirmə günü kimi, ay kimi elan edirik biz. Bəli, vurğuladığınız kimi çoxlu sayda tədbirlər olur. Hətta bir çox tanınmış binalar mavi işıqlara boyanırlar. Bu autizmə diqqəti çəkmək üçündür. Son zamanlar autizm spektr pozuntusu diaqnozu çox yayılıb. Dünya üzrə statistikaya nəzərə alsaq, hər 36-38 uşaqdan biri autizmlə doğulur və biz hər zaman valideynləri son dərəcə diqqətli olmağa çalışırıq. Çünki bunu hamiləlik vaxtı təyin eləmək olmur. Mütləq şəkildə uşaq doğulduqdan sonra və yaxud da valideyn daha diqqətli olduğu zaman 3 ayında, 6 ayından artıq hiss eləyirlər ki, uşağında hər hansısa bir problem var və mütləq şəkildə mütəxəssislərə müraciət edərək övladlarına kömək eləyə bilərlər. Nədən şübhələnməlidirlər valideynlər? Deyirsiniz ki, məsələn, simptomlarını bilməlidirlər. Bəli, nədir autizm? Hamının bildiyi əlamətlər var və sırf mütəxəssislərin bildiyi əlamətlər var. Yəni hal-hazırda elə bir dövrdə yaşayırıq ki, valideynlər açıqdılar, yəni öyrənməyə açıqdılar. Mən düşünürəm ki, bütün valideynlər əllərində internet var, telefon var və bu necə deyim, buradan öyrənə bilirlər, maariflənə bilirlər. Çoxlu mütəxəssislərimiz var, çox şükür, çox savadlı mütəxəssislərimiz var doğrudan da Azərbaycanda və bu çox fəxr olunacaq bir şeydir ki, artıq biz autizm spektr pozuntusu deyəndə valideynlər, biz onu tanıyırıq deyirlər. Amma bir 10 il əvvəl və yaxud da biz 7-8 il əvvəl autizm spektr pozuntusu deyəndə bəzi valideynlər bizim üzümüzə baxırdılar ki, bu nədir ki, nə deməkdir ki, necə şübhələnəcəyik. Bəli, artıq məsəl üçün bəzən olur ki, 3 aylıq, 6 aylıq uşaqların valideynləri məndən zəng eləyirlər, soruşurlar, Leyla xanım, biz nəyi yoxlayaq, nəyi test eləyək, gətirək uşağımızı müayinə eləyirsinizmi, bəlkə görək nəsə bir ləngiməsi varmı, nəsə bir inkişaf gerililiyi varmı ki, biz onu aradan qaldıra bilək. Yəni bu çox sevindirici bir haldır. Nədir autizm? Autizm körpəlik dövründə başlayan sosial münasibətlərin məhdudlaşdırılması, ünsiyyət məhdudlaşdırılması, göz kontaktının olmaması ilə özünü biruzə verən bir nevroloji pozuntudur. Son zamanlar autizm sözünün adı dəyişdirilib, autizm spektr pozuntusu qoyulub. Yəni bu o deməkdir ki, autizm artıq necə deyim, bütün insanlar tərəfindən tanınmağa başlanılıb və bu elə bir pozuntudur ki, biz bunu xəstəlik deyə insanlara tanıda bilmirik. Bu bir sindromdur və biz bunu analara, valideynlərə, yəni biz bəzən valideynlər gəlib müayinə vaxtı oturan kimi soruşurlar ki, bu sağalacaq. Yəni İlk sualları ilk sual budur. Bəli, bu sağalacaq. Mənim uşağım nə vaxt danışacaq? Nə vaxt normal uşaqlar kimi olacaq? Əlbəttə ki, hamımız istəyirik ki, bütün övladlar sağlam olsunlar, xoşbəxt olsunlar. Bütün valideynlər də sağlam, xoşbəxt övladlarını görüb xoşbəxt olsunlar. Məsələn, neçə yaşına kimi, məsələn, bütün uşaqlar demək olar ki, eyni olur da. Yəni biz o davranışların fərqliliyini nədən hiss eləyə bilərik? Məsələn, uşaq var, sakitdir. Onu da sırf autizmli uşaq kimi adlandıra bilmərik. Yox, autizmin özünə xas xüsusiyyətləri var, özünə xas əlamətləri var ki, bu əlamətləri valideynlər məsələn ən az 3-ünü, 4-ünü övladında görürsə, neçə yaşına kimi məsələn bu əlamətlər? Əvvəl bunu deyirlər 3 yaşına kimi, çünki uşaqların itki 3 yaşına kimi açılmalıdır. Amma indi elə bir şey yoxdur. Bunu 1 yaşında da hiss eləyə bilərik, 6 ayında da hiss eləyə bilər. Yetər ki, valideyn diqqətli olsun. Əgər övladı adına reaksiya vermirsə, məsələn 3 aylıq uşaq valideynin ananın üzünə baxıb gülmürsə, ana otaqda gəzdiyi zaman gözü ilə ananı izləmirsə və yaxud da əl
əl çal, anıya bax, Reaksiya mənə yoxdur bax. da. Bəli, reaksiya yoxdursa, uşaq yəni başqa bir aləmdədirsə, belə deyək, loru dildə mütləq şəkildə mütəxəssisdən kömək almaq lazımdır. Nə qədər erkən başlanılsa müdaxiləyə, o qədər tez nəticə əldə Yəni etmək 3 yaşına kimi belə uşaq belə olmamalıdır. Normal əlbəttə deyil olmalı bu deyil. artıq. Bəli, əlbəttə olmalı. Bax deyirəm, 3 aylıq uşaq ana üzünə baxıb gülməlidir. 3 aylıq uşaq gözü ilə ananı izləməlidir. Artıq 6 ayında uşaq hecalar deməyə başlamırsa, baba, dədə, nənə, bunlar hecalar sayılır. Bəzən valideynlər bunları söz olaraq qəbul edir, amma bunlar hecalardır. 6 aylıq uşaq, 8 aylıq uşaq bunlardan istifadə eləmirsə, məsəl üçün 1 yaşında sağ ol eləmirsə, gəl demirsə, get demirsə, al demirsə, komandaları, sadə komandaları başa düşmürsə, artıq valideyn həyəcan siqnalı çalmalıdır. Yaxşı, autizmin ilk vurduğu məsəl üçün belə deyim, qüsur mu deyim, nə olur? Nitqin olmaması necə? Qüsur deməyək, autizmli uşaqların nitqi olanları da olur. Bəzi autizmli uşaqların çox qəşəng nitqləri olur. Sadəcə onların nitqlərindən yerində istifadə etməyi bacarmırlar. Bəzi autizmli uşaqlarda bəli, nitqi olmur. Valideynlər ən çox niyə gətirirlər şikayətlər nədir? Bu uşaq danışmır. Nə vaxt danışacaq? Niyə danışmır? Nədir problemi danışmır? Əgər 3 yaşında övladınız danışmırsa, yəni valideynlərin dili ilə deyirəm, danışmırsa, demək ki, sizin övladınızın əvvəli də yoxdur, nitq başladığı vaxtı sizin övladınızın inkişafına ləngimə baş verib. Nitq nə vaxt formalaşmağa başlayır? Deyək ki, 3 ay ilə başlayır və 3 aydan artıq uşağınız gülümsəmirsə, demək ki, sizin uşağınızda nəsə bir ləngimə baş verir. Artıq ondan başlamaq lazımdır. Leyla xanım, erkən müdaxilə olunanda kömək etmək olurmu belə Əlbəttə uşaqlara? olur. Biz çox sayda uşaqları məktəbə göndəririk. Hətta elə uşaqlar var ki, mən hələ də onlarla əlaqəm var. Məsələn, 2 yaşından 1 yaş 7 ayından 3 yaşından başladığım uşaqlar var ki, hal-hazırda onlar 3-cü, 4-cü sinifdə oxuyurlar. Düzdür, sosial münasibətlərdə yenə də sorunlar qalır, yenə də problemlər qalır ki, sosial kontakta girə bilmirlər insanlarla, həmən bizimki qədər sosial deyillər deyə. Amma dərslərini oxuyurlar, yazırlar, yəni hesablayırlar. digər uşaqlarla eyni məktəbə gedirlərmi? Eyni məktəbə bir gedirlər. məsələ burada biraz o məsələ biraz mübahisəlidir. mübahisəli məsələdir. Bəli, doğru vurğulayırsınız. Çünki bir çox valideynlər istəmirlər ki, olan uşaqların sinifində autizmli uşaq olsun. Autizm spektr pozuntusu diaqnozlu uşaq olsun. Burdan da həmin valideynlərə səslənmək istəyirəm ki, o uşaqlar sosiallaşmalıdır. Bəli. O uşaqlar normal da məktəbə getməlidir. Tamam, qəbul edək, inklüziv siniflərdə lazımdır. Çünki digər uşaqlara maneəçilik törədə bilərlər. Amma bizim məktəbə göndərdiyimiz uşaqlar tam da məktəbə uyğun uşaqlar olduğuna görə göndəririk. Yəni deyək ki, autizmin bir sıra əlamətləri qalan uşaqlardır. Amma başqa bir fəaliyyətləri normaldır da. Yəni bu uşaqlar sinifdə qışqırmırlar, bağırmırlar, dərsə maneəçilik törətmirlər. Amma bunlar sosiallaşmalıdırlar. Biz bunları harda sosiallaşdıraq? Necə sosiallaşdıraq? Və yaxud da ki, autizmli uşağın yanına qoysaq, onlarda əgər ünsiyyət olmayacaqsa, Bəli. necə Var, kömək edə Azərbaycanda bilər? elə məktəblər var autizmli uşaqlar üçün, xüsusi məktəblər var ki, valideynlər aparıb uşaqlarını ora Bəli. qoyurlar. Amma həmin məktəbdə yüngül dərəcəsi var, ağır dərəcəsi var. Məsələn, onları eyni qruplara salmaq da doğru deyil də axı. Məsələn, tutaq ki də nitqi formalaşmış autizmli uşaqlar var, nitqi formalaşmamış autizmli uşaqlar var. Biz bunları eyni qruplara salıb da heç bir nəticə əldə edə bilmərik axı. Ən çox oğlanlar yoxsa qızlar arasında? Oğlanlar. Ən Bunun çox bir oğlanlar arasında səbəbi rast varmı gəlir. özəl Bir olaraq? səbəbi yoxdur. Zaten autizmin yaranma səbəbi hələ ki tibbə məlum deyil. Bu qədər tibb inkişaf edib, amma hələ də yaranma səbəbi yoxdur. Yəni anadan olarkən belə deyək, hər tərəfli müayinələrə baxmayaraq, hələ də onun yaranma səbəbi hələ ortaya də çıxmır. yaranma səbəbi məlum deyil, hələ də müalicəsi yoxdur. Belə deyək. Aydındır. Söhbətimizi davam etdirəcək. Bu arada reklamlar bizi gözləyir. Reklamlardan sonra daha doğrusu Ant Education Center direktoru Günel xanım Məsimli ilə söhbətimiz davam edəcək. Bax, təlimlərlə bağlı Günel xanım söylədi. Bu təlimlər necə keçirilir? Təlimlərin məqsədi nədən ibarətdir? Bu haqqda Günel xanımdan məlumat alacağıq. Sizsə əgər sual meydana çıxacaqsa söhbət əsnasında yazın, göndərin suallarınızı 055 93 490 93 WhatsApp nömrəsinə. Reklamlar ardıca sağlam təhsil davam edəcək. Bizim isə söhbətimiz davam edəcək Günel xanımla. Ona görə ki, hal-hazırda çamadanlarını yığıb, diplomlarını hazırlayıb və bu yola çıxan insanlar da var bizə qulaq asanların arasında. Amma nəyi bilməlidirlər? İlk növbədə bizi xaricdə nə gözləyə bilər? Xaricdə bizi çox şey Yəni hər kəs gedəcək deyə bir şey varmı?
Belə deyək ki, bunu gözümüzdə çox böyütmək lazım deyil. Təbii ki, əgər düzgün yanaşma varsa, sizə düzgün istiqamət verilirsə və sizin portfolyonuz güclüdürsə, yəni burdan artıq sənədlərinizi rəqabətə dözümlü şəkildə hazırlayırsınızsa, onda hər kəs ixtisasından asılı olmayaraq müəyyən bir vəzifə, işə burdan artıq müraciət edib, bütün sənədləşmələrini öz ölkəsindən hazırlayıb, xarici bir ölkəyə gedib yenidən sıfırdan bir həyat başlaya bilər. Yəni düşünürəm ki, getdikləri ölkədə fərq varmı? Məsələn, viza olan Schengen. Təbii ki, əlbəttə. Gedəcəyiniz Bu da ölkə, nəzərə alınmalıdır. ümumiyyətlə birincisi siz ixtisasınızı nəzərə almalısınız ki, hansı ixtisas üzrə və hansı peşə sahəsində siz fəaliyyət göstərmək istəyirsiniz. Təbii ki, əgər siz IT sahəsi üzrəsinizsə, bunun üçün müəyyən artıq tanınmış ölkələr var ki, bura getməlisiniz. Əgər dillər və xarici dillər və yaxud da deyək ki, ingilis dilinin ikinci dil kimi tədrisini nəzərdə tutursunuzsa, onda artıq ingilis dilli bir ölkəyə yox, yəni ingilis dilini ikinci dil kimi tədris edə biləcəyiniz başqa ölkələri nəzərdə tutmaq lazımdır. Bunun üçünsə bir ekspertlə oturub konsultasiya eləmək lazımdır. Sizə lazım olan sizin büdcənizə, ixtisasınıza, bunun hər bir şey, bütün detalları nəzərə alınmalıdır. Sizin üçün bir xəritə cızılmalıdır. Bu xəritə üzrə bilməliyik ki, bizim 6 ay və yaxud da 1 il vaxtımız var. Biz bunu nə eləməliyik, nə qədər hara getməliyik, nə qədər müddət yaşamalıdır bu insan və buna uyğun şəkildə ölkə, istiqamət, hansı sahədə işləmək istəyir, bunun üçün hansı sertifikatları var, dil imkanları nə vəziyyətdədir və s. kimi bu suallara cavablar tapıldıqdan sonra bir-bir necə ki bina inşa olunur, eləcə də həmin insanın portfolyosu inşa olunur, bir-bir o beynəlxalq sertifikatlarını alır və dili bu prosesdə burada öyrənib daha yaxşıdır da getmək. Əlbəttə, daha təbii hazırlıqlı ki. vəziyyətdə. Ümumiyyətlə burada öz ölkəmizdə nə qədər daha güclü, hazırlıqlı şəkildə getsəz, onda beynəlxalq rəqabətə daha dözümlü ola bilərsiniz. Çünki bizim ölkəmizdə biz çox yaxşı bir ekspert ola bilərik. Amma əgər biz beynəlxalq arenaya çıxırıqsa, təbii ki, bir çox ölkələrdən sizin kimi bir çox insanlar gələcəkdir bu uğurlu karyeranın arxasınca. Və onların da artıq gəldikdə diplomları, sertifikatları, müəyyən portfolyoları, iş təcrübələri və s. olur. Bütün bunlara dözmək üçün, rəqabətə tab gətirə bilmək üçün və öz yerinizi eləmək üçün, yəni bəzən görürük ki, bizim vətəndaşlar və ümumiyyətlə istənilən dünyadan gedən daha böyük ölkələrə, daha iqtisadi inkişaf eləmiş ərazilərə gedəndə onlar bir neçə aydan sonra artıq dözə bilmirlər və yaxud da ki, hansısa bir maliyyə problemləri çıxır və geri qayıtmalı olurlar. Baxın, elə çətinliklərdən danışmışkən gəlin qeyd edək. Daha çox hansı çətinliklərdən üzləşə bilərlər? Daha çox əsasən dil bariyeri olur, mədəniyyət bariyeri olur. Çünki biz bilirik ki, insanların indi psixoloqumuz da var. İlk 6 ayda əsasən bizim adaptasiya problemimiz olur. Bu yerindən, mühitindən asılı olmayaraq ölkə dəyişiriksə, mühit dəyişiriksə, burada dinlər, deməli qaydalar və mədəniyyətlər dəyişir. Sizin hətta çox yaxşı dil bacarığınız olsa belə də, sizin özünüzün şəxsi keyfiyyətləriniz və xassiyyətinizdən asılı olaraq bir müəyyən adaptasiya dövrü keçirə bilərsiniz. Və bu zaman depressiyaya düşməmək üçün, daha tez sosiallaşmaq üçün sizin yaxşı dil əgər imkanınız varsa, birincisi bu sizin sosial imkanlarınızı artırır ki, siz ətrafınızdan daha çox inkişaf əlaqə saxlaya biləsiniz. İkincisi isə yenə də sizin professional portfolyonuz güclü olmalı. Əgər siz ixtisasınızı yaxşı bilirsinizsə və bu getdiyiniz ölkəyə, həmin deyək ki, şirkətə verə biləcəyiniz, qata biləcəyiniz bir nəsə bir rəng varsa, siz güclü kadırsınızsa, onda mütləq özünüzə yer tapırsınız. Və burada nədir? Birincisi sosial bazadır, ikincisi isə maliyyədir. Siz əgər işləyirsinizsə və şirkət sizdən razıdırsa, siz maliyyə problemlərinizi həll etmiş olursunuz. Və sizin dil bariyeriniz və digər başqa sosial bariyerləriniz də yoxdursa, onda sosial olaraq da siz həmin mühitə adaptasiya ola bilirsiniz. Və ilk 6 ayda əgər hər şey yaxşıdırsa, siz artıq bu ölkədə yaşamağa demək olar ki, hazırsınız. Və davamı onsuz da yavaş-yavaş düzəlir. Bildiyim qədərilə ən çox Birləşmiş Ştatlarla əməkdaşlığınız var. Hətta New York tərəfindən, yəni New York baş ofisi tərəfindən bu sertifikatlar hamısı təsdiqlənməlidir. Bu sertifikatların hamısı, bizim verdiyimiz sertifikatların hamısı New York baş ofisi tərəfindən təsdiqlənir və bu bizə beynəlxalq dünyanın istənilən yerində bu sertifikatların istifadə eləməsinə imkan yaradır. Amma bu o deməkdir ki, biz sadəcə Amerika ilə işləyirik və Birləşmiş Ştatlarla işləyirik. Daha çox əslində deyim ki, bizim müraciət edən tələbələrimiz və yaxud da ixtisasını, işini, peşəsini, karyerasını qurmaq istəyən insanlar Avropa ölkələrinə, Orta Avropa ölkələrinə, indi isə
yeni trendlər yaranıbdır ki, daha çox Asiya ölkələrinə də gedə bilirlər. Bunun üçün isə deməli çox maraqlı bir şey var ki, bu sertifikasiya portalında siz sertifikatınızı aldığınızda ki 40-dan artıq ixtisaslar üzrə sertifikasiyadan keçə bilərsiniz. Siz sertifikatınızı aldığınızda orada artıq bir verifikasiya kodu alırsınız və bu kodu aldığınızda dünya üzrə istənilən şirkətlər də partnyorluqları olduğuna görə ITTI ilə onlar sizi artıq görə bilirlər. Yəni siz həm öz portfolyonuzu, CV-nizi yerləşdirib həmin portalda iş axtardığınızı göstərə bilərsiniz. Necə ki LinkedIn və başqa bir sıra beynəlxalq portallar var. Bu da eyni formadadır və iş axtaran şirkətlər də sizi özü tapa bilirlər. Yəni bu sizə sadəcə bir güclü portfolyo və yaxud da sertifikat vermir və sizə bir imkan da yaradır ki, siz özünüzü sözün birbaşa mənasında yəni təqdim edirsiniz ki, mən bu ixtisasın sahibiyəm, bu sertifikatlarım var, bu kvalifikasiyalarım var və bu sahədə iş axtarıram. Artıq sizi müəyyən bir müddətdən sonra müəyyən yerlərdən sizə təkliflər gəlir, müraciətlər gəlir və siz artıq özünüz dəyərləndirirsiniz ki, hara gedim, necə eləyim, hansı formada müraciət eləyim. Bəli, söhbət Ant Education-dan gedir, Education Center-dan gedir. Günel xanım məhz mərkəzin direktoru və eyni zamanda bu hazırlıq proqramları ki, hansı ki var tədris metodikasında, gəlin adını çəkək, bəlkə hal-hazırda riyaziyyatla bağlıdır, İKT tədrisi, sonra dil kursları var, ixtisas üzrə ingilis dilləri var. Tutaq ki, siz tibb peşəsi üzrə getmək istəyirsiniz, amma əgər dil sertifikasiyası yoxsa bunları eləyə bilərsiniz. Müxtəlif ixtisaslarda İKT-nin tətbiqi də var ki, bunlar da var. Ümumiyyətlə, yəni saymaqla çoxdur istənilən sahə üzrə. Bir çox iqtisadi ingilis dili var, müəyyən sahələr üzrə. Əsasən daha çox dillər üzrə, professional səviyyədə öz ixtisasınız üzrə dillər üzrədir və bir də ki, müəllimlərin ixtisaslaşması. Müəllimlərin ixtisaslaşması da yenə bölünür bir neçə sahəyə. Aşağı yaş qrupu ilə işləyənlər, böyük yaş qrupu işləyənlər, universitet səviyyəsində işləyənlər və təbii ki, pedaqogikada da o qədər çox sahə var ki, hər birinin də alt qrupları var və bütün bunların hər birinə qısa müddətli, uzun müddətli və yaxud da bir neçə sertifikatı bir-birinə birləşdirən təlimləri keçə bilirsiniz. Bu sizin artıq istəyinizə bağlıdır. Mənsə nömrəni deyim, ən yaxşı dinləyicilərimiz üçün daha rahat olsun, zəng eləsinlər. Danışdıqlarımızdan da əlavə sualları yaranacaq onların, bilirəm ki, düzdür, yəni hər zaman belə olur da, detallarına qədər öyrənmək istəyirlər. 050 312 13 43 nömrəsi ilə əlaqə saxlayacaqsınız. 050 312 13 43 və bir də Çinar Park Biznes Mərkəzində görüşə bilərsiniz Günel xanımla. Instagram səhifələri də var. @education. Leyla xanım, düşünürsünüz ümumiyyətlə siz də xaricdə hal-hazırda tədrisinizi və yaxud da ki, işinizi davam etdirəsiniz? Görürsünüz, pedaqoqlara da ehtiyac var. Ki, hal-hazırda mən də hazırlaşıram. İnşallah elə sual verəcəydim xanıma ki, psixologiya sahəsi üzrə necə, bəs varmı sizdə bir şeylər? Bəli, əslində psixologiya və pedaqogika çox bir-birinə bağlı olduğuna görə, tamamilə bağlı olduğuna görə bu sahədə də var. Ümumiyyətlə belə olur, biz fərdi yanaşdığımıza görə, tutaq ki, siz klinik psixologiya eləyirsiniz və yaxud da hansısa bir başqa bir sahə üzrə eləyirsinizsə, sizə praktiki olaraq yanaşması üçün siz hansı istiqamətdə işləyəcəksinizsə, o istiqamətdə sizə treninqlərdə təşkil eləyə bilər. Aha, təşəkkürlər. Baxın, indi bizə psixoloqlar qulaq asırlar. Hansısa suallarınız varsa Günel xanımdan ünvanlaya bilərsiniz. Özüm əslində başlamışam hazırlaşmağa. Düzdür, hələ ölkə seçimində biraz tərəddüd edirəm. Çünki bir ailə olaraq gedəcək deyə, uşaqlar falan. Yəni hər şeyi dəqiq fikirləşib getmək lazım ki, geri dönüşü pis olmasın. Ona görə inşallah ki, məsələn, yəqin ki yox, 100% əlaqə saxlayacağam. Mən qeyd edim ki, burada bizim konsultasiyalarımız tamamilə ödənişsizdir və istənilən şəxs əvvəlcədən qeyd olunan bir zamanda gəlib çox rahat, səmimi bir çayımızda yanımızda bütün sahələrdə danışa bilirik, bütün istiqamətlərdə. Çox qəşəng. Uğurlar sizə. Çox ümumiyyətlə mən fikir vermişəm. Son aylarda daha çox əməkdaşlıqların demək olar ki, nömrəsi bizim proqramımızda qurulur. Yeni tanışlıqlar bizim proqramımızda qurulur və biz də buna təbii ki, sevinirik sağlam təhsil olaraq. Sağlam təhsil, daha yaxşı gələcək buradan başlayır.
Leyla xanım, sizlə davam edək. Autizmli uşaqlarla bağlı biz öyrəndik simptomları, nədir, davranışları adətən belə uşaqların necə olur, necə tanıya bilərik və digər uşaqlardan onları Autizmlə nə qədər fərqləndirən. danışsaq yetmir. Nə qədər danışsaq gəlir. Amma o bayaq söylədiniz, ən çox valideynlər sual verirlər birinci olaraq ki, sağalacaqmı? Biz onlara hansı ümid verici məsələn sözlərdən də əlavə əməllərlə bunu göstərə bilərik. Məsələn, terapiyalar nə dərəcədə kömək edir? Nə qədər müddətə uşaqda bir dəyişiklik görmək mümkündür? Həm danışığında, həm davranışında fərq etmir. Baxın, Yəni bunu valideyn bilsə məncə yaxşı olar. Baxın, autizm spektr pozuntusu bir xəstəlik deyil. Bu bir pozuntudur, bu bir sindromdur. Yəni burada sağalacaq sözü doğru deyil. Çünki bu artıq var. Və valideyn olaraq biz bunu qəbul eləməliyik və övladımıza kömək eləməyə çalışmalıyıq. Çünki bizim övladımız digər uşaqlardan fərqlidir. Digər uşaqlar kimi deyil. Digər uşaqlara bir mövzu haqqında 1-2 dəfə danışanda başa düşürsə, məsəl üçün anlayırsa, autizmli uşağımıza biz onu 5 dəfə deməliyik, biz onu 10 dəfə deməliyik, öyrətməliyik, səbirli olmalıyıq. Yəni uzun bir yol gözləyə bilər. Bəli, uzun bir yol, uzun yolda olan olur, bəzən qısa yoldan da olur, düzdür. Amma heç vaxt təslim olmasınlar. Yəni mən 1 il məşğul oldum, övladımda nəticə çox zəif oldu, olmadı falan. Bu məşğuliyyət sayılmır. Mənim bir valideynim var, yəqin ki, indi o da bizi buradan dinləyir. Hüseyn adlı bir uşaqdır. Mən ona 1 yaş 7 ay ilə başlamışdım. Autizm spektr pozuntusu diaqnozu qoyulmuşdu uşağa və hal-hazırda uşaq 4-cü sinifdə oxuyur, yazır, oxuyur. Hər şey normaldır, şükür Allaha, futbolla məşğuldur. Valideyn o qədər sevinclidir ki, yəni o valideynin də ümidini bir çox belə deyəndə də biraz pis çıxacaq. İşbazlar bütün ümidlərini qırmışdılar ki, sənin uşağın normal olmayacaq, danışmayacaq, məktəbə getməyəcək, əlviz bu uşaqdan falan. Amma mən valideynə dedim ki, yox da, mən sizin uşağınızdan əl çəkməyəcəm, mən bu uşağı bizimki kimi eləyəcəm. Yəni Lora dildə izah eləməyə çalışıram ki, valideynlər başa düşsün. Çox şükür, o uşaq 4-cü sinifdə oxuyur. Hər şey qəşəngdir. Bizim hələ də əlaqələrimiz var. Artıq ailəvi münasibətimiz yaranıb. O qədər yaxın olmuşuq ki bir-birimizə və hər şey yaxşı ki, normaldır. Hər şey yaxşı getdiyi halda hansısa bir dəyişiklik baş verə bilər uşaqda. Bax, onu da necə bir dəyişiklik? Məsələn, yenidən geriyə yox, elə bir şey mümkün deyil. Əgər uşağın təməli düzgün qurulubsa, əgər terapiyalar düzgün şəkildə aparılıbsa, bu uşaqda heç bir geri dönüş ola bilməz. Yarımçıq qalmayıbsa terapiyalar, seanslar dayandırılmayıb və yaxud travma deyək, yox, təsir göstərməz. Yox, göstərmir. Elə bir şey yoxdur. Əgər düzgün şəkildə qurulubsa, yəni düzgün şəkildə uşaq necə deyim, seanslardan keçibsə. Nə zaman qərar verdiniz ki, Leyla xanım, artıq kifayətdir, bəsdir məncə bu terapiyalara məncə dayandırmaq lazımdır, saxlamaq lazımdır. Bizdə biraz Azərbaycanda fərqlidir bu. Məsələn, xaricdə tamam fərqlidir. Xaricdə uşağı gətirib verirlər tutaq ki, mütəxəssisə. Bu sənindir. Bu uşaq normal şəkildə mən sizdən alacağam. İl, ay, gün belə bir şeylər bizlə məsələn mütəxəssislə danışmırlar. Amma bizdə tamam fərqlidir. Məsəl üçün valideyn deyir ki, bu 3 ay danışacaq. Çünki bizdə maarifləndirmə çox azdır. Valideyn hələ diaqnozun, necə deyim, ciddiyyətini qəbul eləyə bilmir. Mənə bir dəfə bir valideyn dedi ki, əşi, onsuz da dedi, bu danışacaq, nə vaxtsa danışacaq da, nə məcburdur ki, seanslara gətirik. Yəni valideyn uşağın 5 yaşı var və valideyn düşünür ki, o böyüklərdən deyir danışmayan təhtüy adamlardır da, onsuz da deyir, bu danışacaq da deyir nə vaxtsa. Nə vaxtı məktəbə gedər artıq. Belə rahat valideynlər görəndə adam biraz həqiqətən çox narahat, biz narahat oluruq ki, yəni necə yəni uşaq danışacaq? Siz narahatsınız amma rahatdır. Bəli, inanın ki, həmin valideynlə artıq seanslara davam eləmək də mümkün deyil. Çünki o valideyn hələ o ciddiyyətinin fərqində deyil. Yəni uşaqda nə baş verdiyini anlamır. 5 yaşında uşaq danışmır və valideyn narahat deyil. 3 yaşında uşaq danışmır və valideyn narahat deyil. O başa düşmür ki, onun uşağı nələr itirir. Ümumiyyətlə valideynin özündə hər hansı bir qeyri-adi davranışlar görürsünüzmü? Düşünəsiz ki, o qədər görürük. İnanın ki, o qədər belə məsuliyyətli valideynlərimiz də çoxdur. Ümumiyyətlə mən həmişə anaların tərəfindəyəm. Yəni nə olur olsun, mən həmişə analara dəstəyəm. Ümumiyyətlə analar həmişə gəlirlər, məsələn, uşaqların yanında olurlar. Baxın, gün ərzində 20-25 seanslar keçirəm mən və baxıram ki, 90% uşağı analar gətirir seansa. Çoxsu atadan gizlin gətirir, çoxsu nənədən, babadan gizlin gətirir, bibidən, əmidən gizlin gətirir. Çoxsu ümumiyyətlə mənim uşağımı heç kim bilməsin ki, mənim uşağım psixoloqa gəlir. Çünki biz hələ psixoloq anlayışını qəbul edə bilməmişik. Biz hələ psixoloqla psixiatrı seçə bilmirik. Biz hələ bilmirik ki, bütün insanlar psixoloji, psixiatrik müayinələrdən keçməlidir.
Yəni biz artıq elə bir dövrdə yaşayırıq ki, bu ayıb bir şey deyil. Necə ki gedib ürəyimizi yoxladırıq, beynimizi yoxladırıq, mədəmizi yoxladırıq, eləcə də biz psixoloji müayinələrdən də keçməliyik. Yəni bu bizə vacibdir. Özümüz keçmirik, eybi yox, amma uşağımızı aparıb keçirək də. Çünki dediyim kimi, internet dövründə yaşayırıq, texnologiya əsridir uje. Yəni uşaqlarımız hər hansısa bir şəkildə, hər nədənsə olursa olsun, adi telefondan belə zərər görə bilir. Və bunları biz valideyn olaraq o qədər başımız işlərə qarışır ki, lap işgüzar valideyn olmasa, evdar valideyn olsa belə də o uşağındakı dəyişikliyi həmən çözə bilmir, həmən başa düşə bilmir. Ona görə mütləqdir, mütləq şəkildə. Yəni məsəl üçün bizdə müayinələr ödənişsizdir. Mən ödənişsiz qoymuşam ki, bütün valideynlər istifadə edə bilsinlər. Yəni bizim imkanımız yoxdur, biz gətirə bilmədik. Yəni xüsusi o testlərdən keçirmək. Test falan yoxdur. Sadəcə olaraq müayinələr siz o testlər mövzusuna da gəlmək istəmirəm. O qədər danışacağım şeylər var ki, bu testlər mövzusuna da gəlmək istəyirəm. Heç bir psixoloji diaqnoz normalda testlə təyin olunmaz. Bu psixoloji diaqnozdur. Bunu hər hansısa bir testlə 3-5 dəqiqəyə necə biz çözə bilərik ki? Necə bunu, yəni necə diaqnoz qoya bilərik biz testlə? Amma bunu edənlər var. Edənlər var, lap yaxşı. Olsun təki, amma mən dəstəkləmirəm. Heç vaxt da bundan istifadə eləməmişəm. Yəqin ki, eləməyəcəm də. Çünki 3-5 dəqiqə heç bir uşağa diaqnoz qoymaq olmur. Mən uşaqlar seansa götürəndə valideynlə danışıram öncədən. Mən ona deyirəm ki, siz müayinəyə gəlmisiniz, konsultasiyadasınız. Tamam, uşaq bura ilk dəfə gəlir, uşaq məni ilk dəfə görür, uşaq bu otaqda ilk dəfədir və uşaq burada özünü tamamilə fərqli şəkildə göstərə bilər. Evdə tamam başqa cür ola bilər, amma burada tamam başqa cür ola bilər. Və uşaq orada yatır, yerdə uzanır, qışqırır, bağırırsa, mən o uşağa durub diaqnoz qoya bilmərəm ki, bu uşaq davranış pozuntusudur və yaxud da autizm spektr pozuntusudur. Adətən tək qəbul edirsiniz. Yəni valideynlə təbii ki, görüşəndən sonra tək. Əslində mən ailələrlə görüşməyə daha çox üstünlük verirəm. Yəni konsultasiyaya gəlmək istəyəndə valideyni təklif edirəm ki, ata da gəlsin, evdə nənə, baba varsa onlar da gəlsin, ana da mütləq şəkildə gəlsin. Amma çox vaxt analar tək başlarına gəlirlər, çünki analar daha tez başa düşürlər ki, uşaqda problem var və biz bunu aradan qaldırmalıyıq. Həm də daha çox gününü ana ilə keçirir uşaq. Ana ilə keçirir, bəli. Diaqnozları qoyanda isə əslində bizim diaqnoz qoyma ixtiyarımız yoxdur. Diaqnozu uşaq psixiatrları qoymalıdır uşaqlara. Biz sadəcə olaraq valideyni məlumatlandıra bilərik. Yəni bu əlamətlər varsa sizin uşağınızda bu ola bilər. İstiqamətləndirirsən. Mütləq şəkildə uşaq psixiatrına yönəldirik. Bəzi valideynlər təbii ki, bunu qəbul eləmirlər. Yox, biz psixiatra getmirik, dərmandan qorxurlar falan. Amma burdan valideynlərə səslənmək istəyirəm ki, bütün psixoloji pozuntuların dərmanla müalicəsi yoxdur. Amma dərman bizə köməkçi vasitədir. Yəni əgər uşağınızda yuxu pozuntusu varsa, yemə pozuntusu varsa, aqressiv davranışları varsa, mütləq şəkildə siz dərman müalicəsi almalısınız. Yəni bu uşaqlar dərmansız biz necə yəni paralel olaraq mütləq. Bəli, paralel şəkildə mütləq işləmək lazımdır uşaqların. Mütləq şəkildədir bu. Həmişə dərman qəbul edəcəklər, hətta düzəlsələr belə. Yox, valideynə ən çox qorxudan da budur ki, mənim uşağım psixiatrik dərman içəcək və asıllıq yaradacaq. Xeyr, heç bir asıllıq yaranmır. Elə bir şey mümkün deyil ki, sizin uşağınıza əgər dərman normal dozada təyin olunubsa, dəqiq düzgün şəkildə dərmanlar təyin olunubsa, sizin uşağınız o heç bir asıllıq yarada bilməz və dərmanı həkim nə qədər təyin edibsə, o qədər içmək lazımdır. Yaş artdıqca dozası artacaqmı? Yox, elə bir şey yoxdur. Niyə ki? Yox, elə bir şey adətən deyirlər, yaş artdıqca. Siz bunu uşaq psixiatrlar daha dəqiq bilirlər, çünki dozalama onlar eləyirlər deyə, onlar daha dəqiq danışa bilərlər. Amma elə bir şey mən hələ görməmişəm ki, məsəl üçün hər hansısa bir uşaq ömrünün sonuna qədər dərman içə getsin. Yox, belə bir şey yoxdur. Görməmişəm. İndi sadəcə biz 2 aprel yaxınlaşdığına görə daha çox autizmin maarifləndirmə günü qeyd olunacaq deyə istədik ki, bu mövzunu işıqlandıraq Leyla xanımla. Amma Leyla xanım başqa uşaqlarla da işləyir, bildiyim qədərindən deyə bilərsiniz əslində. Olan uşaqlarla. Əvvəla nömrənizi deyin, zəhmət olmasa. 055 232 51 45 bizim əlaqə nömrəmizdir. Leyla Psixologiya Mərkəzi Instagram adresimizdir. Hansı uşaqlarla bir də çalışırsınız? Bütün psixoloji pozuntusu olan uşaqlarla çalışırıq və gözəl də nəticələr əldə edirik, çox şükür. İşinizdə uğurlar arzulayıram. Söhbətimizi davam etdirəcəyik. Hal-hazırda bizə qulaq asan valideynlər. Hal-hazırda isə Günel xanımla söhbətimizi davam etdirək və Günel xanım bir daha xatırladıram ki, Ant Education Center-ın direktorudur Günel Məsimli və ən çox da xaricdə təhsil almaq üçün və xaricdə karyera qurmaq üçün bizə müraciət edən dinləyicilərimizi yönləndirir. Daha nəyi bilməlidirlər bizim dinləyicilərimiz əgər müraciət etməyə düşünürlərsə sizə?
Birincisi, heç bir baskı altında qalmadan özləri düşünməlidirlər ki, biz nə üçün bunu istəyirik, məqsədimiz nədir? İlk öncə bütün qarşılarında olan bu şərtlər ki var, onları dəyərləndirmək lazımdır ki, mən sadəcə xarici ölkəyə gedib, gəzib yeni bir təəssürat yaşamaq istəyirəmmi? Yoxsa mən hazırammı bu yeni bir həyata başlamağa? Və yaxud da mən burada nə gözləyirəm və mən qısa müddətli və uzun müddətli plan olaraq nəyi nəzərdə tutmuşam. Bunu yaşından asılı olmayaraq, əgər siz deyək ki, bakalavra təhsil üçün gedirsiniz və yaxud da artıq sizin bir karyeranız var, amma siz müəyyən şərtlərdən, müəyyən səbəblərdən dəyişiklik istəyirsiniz və s. nə olmağından asılı olmayaraq, necə ki, Leyla xanım dedi ki, bir köçmə prosesi bir insanın məşğul olduğu bir şey deyil. Bu ailə də təsir alır, ətraf mühitiniz, hər şey bunun öz təsirini alır bundan. Və bunun üçün ilk öncə birinci qərara gəlmək lazımdır ki, biz nə istəyirik? Biz nə istəyirik? Adətən qərara gəlmək biraz çətin məsələdir. Ümumiyyətlə insanın ən çox çətinlik çəkdiyi problem həqiqətən nə istədiyini qərara gəlməkdir. Bunun əgər problemimiz varsa, yenə də dediyim kimi bir konsultantla oturub danışmaq və əlimizdə olan imkanları dəyərləndirmək lazımdır. Və burada da realist olmaq lazımdır. Tutaq ki, mən ingilis dili müəllimiyəm, müəyyən bir ixtisasım var və mən birdən-birə oturub deyə bilmərəm ki, mən IT üzrə ixtisaslaşmış bir kadr olmaq istəyirəm və Kanadada gedib beynəlxalq bir şirkətdə işləmək istəyirəm və mən istəyirəm ki, mənim maaşım çox yüksək olsun. Bu real bir şey deyil. Biz özümüzü dəyərləndirməliyik, öz şəxsi bacarıqlarımızı dəyərləndirməliyik, yaşımızı, ixtisasımızı, təcrübəmizi və nəyə hazır olduğumuzu bilməliyik. Bunun üçün də yenidən də dediyim kimi sual veriləndə ki, biz nəyi nəzərdə almalıyıq, necə, hardan başlamalıyıq? Bunun üçün təcrübəsi olan bir konsultantla oturub danışmaq və dəyərləndirmə etmək lazımdır. Bundan sonra isə zamanı düzgün bölmək lazımdır. Ümumiyyətlə zaman dəyərləndirməsi ən vacib məsələdir. Əgər biz gəlib deyiriksə ki, mənim 3 ayım var və mən artıq 3 aydan sonra hansısa bir ölkəyə getməliyəm, bezmişəm bu həyatdan və gedirəm, nə olursa olsun artıq yenilikdir. Bəzən də bu ani verilən qərar olmamalıdır. Emosional qərarlar üzərində olan qərarlar da olur ki, mən gedirəm. Bu qədər də asan bir şey deyil. Çünki biz öz yaşamışlar əsasında deyirəm ki, bir ölkədən dəyişmək, başqa bir yerə getmək, təhsil, iş, ixtisas, ailə, hər nə olursa olsun, mühitini dəyişmək insan üçün həm emosional, həm psixoloji, fiziki olaraq və maliyyə cəhətdən çox böyük bir dəyişiklikdir. Və buna hazır olduğunuz vaxtda getməlisiniz və bunun üçün də yenidən dediyim kimi bizə elə gəlir ki, biz burada öz ölkəmizdə çox yaxşı kadrlarıq və bizə çox böyük ehtiyac var. Halbuki siz beynəlxalq sferaya çıxanda baxırsınız ki, sizdən milyonlardan var. Və orada insan bir özünü itirə bilər, bir boşluğa düşə bilər və burada artıq biz istəmirik ki, insana sadəcə bir sertifikat verdik və onlar getdilər və bizim missiyamız burada bitdi. Biz buna bir etik, insani tərəfindən də yanaşmalıyıq ki, deyək ki, insanın təcrübəsi olmaya bilər, çox cavan yaşda ola bilər, hansısa dediyim kimi emosional bazada ölkə dəyişmək istəyə bilər. Amma axı biz təcrübə olaraq deyək ki, öz tələbəlik illərimdən, iş illərimdən, müxtəlif yerlərdə, müxtəlif sahələrdə işləmə imkanım olubdur. Və bunun nə qədər ağır bir şey olduğunu, nə qədər həqiqətən ağrılı bir proses olduğunu bilirik. Buna görə də düzgün dəyərləndirmə olmalıdır, düzgün istiqamət olmalıdır və mümkün qədər maksimum şəkildə öz ölkənizdə siz portfolyonuzu o qədər güclü hala gətirməlisiniz ki, buna beynəlxalq sertifikatlarınız, müəyyən təlimləriniz, iş təcrübəniz mümkün qədər şərt deyil ki, bizlə olsun. Onlayn o qədər çox imkanlar var ki, siz öz ixtisasınız üzrə özünüzü çox inkişaf elətdirməlisiniz ki, həqiqətən getdiyiniz həmin ölkədə sizin onsuz da adaptasiyanın çətin olduğu bir prosesi mümkün qədər sakitləşdirib və yumşalda biləsiniz. Çox ələnir insanlar. Baxın, qeydiyyatdan keçənlər çox ola bilər. İstiqamətlər dəyişir. Çox şükür ki, bizim deməli öz təcrübəmizə əsasən biz daha səmimi mühitdə, ona görə deyirik ki, konsultasiyalar çox vacibdir. Biz onda insanın portfolyosuna baxırıq, CV-sinə baxırıq. Deyək ki, 1 il və yaxud da 2 il hansısa bir pedaqoji təhsil olubdur, dövlət məktəbində olubdur və ancaq müəyyən bir yaş qrupu ilə işləyibdir bu şəxs.
onda biz ona deyirik ki, gəl səni əvvəlcə biraz burada mütəxəssislərlə işlə, hansısa bir iş təcrübəsi qazan, hansısa bir sertifikatlar alaq. Gəl sən bu il yox, gələn il get və bir ili özünə bir investisiya qoy. Şəxsi bacarıqların, professional bacarıqların və s. Adətən istiqamətləndirmə düzgün olanda, hədəfə düzgün istiqamətdə gedəndə və zaman düzgün bölünəndə çox ələnmələr olmur. Yəni ilk Forma cəhdə dəyişir. alınmasa, növbəti cəhdlərdə alandıra Təbii ki, bilirlər. əlbəttə. Aha, aydındır. Yetər ki, istək Təbii ki, olsun. xarici dil mütləq şəkildə, yəni bilməyiniz vacibdir. Bu həftəlik yavaş-yavaş yekunlaşdırmalıyıq proqramımızı artıq və təşəkkürümü bildirirəm And Education Center-in direktoru Günel xanım Məsimliyə və uşaq psixopedaqoqu Leyla xanım Cabbarovaya. Sonda əlbəttə ki, deyəcəkləriniz varsa, buyurun, diqqətimiz sizdədir. Bizim valideynlərimizə bəlkə Leyla xanımın sözü var. Buradan, Xüsusi olaraq onlar nəyəsə diqqət valideynlərə- etməlidirlər. Aha. Aha. Buradan yenə vurğulamaq istəyirəm. Mən həmişə anaların tərəfindəyəm və anaları son dərəcə diqqətli olmağa çalışıram. Bu sizin övladınızdır. Nə olur olsun, bu döyüşdə siz həmişə öndə gedəcəksiniz və həmişə döyüşdə önə çıxan siz olacağınıza görə övladlarınıza diqqətli yanaşın. Aptekçi dedi düzələcək. Qonşumuzun uşağı 3 yaşında danışıb, əmsi 7 yaşında yeriyib, bibisi belə dedi, nənə Bəli, onu qeyri dedi. peşəkar sözləri- Hamı öz evində yaşayır. O uşaqla o evdə siz yaşayacaqsınız və övlad sizin övladınızdır. Ona görə də çox-çox diqqətli olmaq lazımdır. Bütün necə deyim, kənardan deyilən sözləri kənara qoyun. Övladınızı siz daha yaxşı tanıyırsınız və övladınızda nə baş verdiyini sizdən yaxşı heç kim bilə bilməz. Ona görə də çox gec olmadan övladınızı mütləq şəkildə müayinələrdən keçirin. Burada problemli bir şey yoxdur. Burada ayıb bir şey yoxdur. Burada utanılacaq, geri çəkiləcək, qorxacaq bir şey yoxdur. Əgər övladınızda cüzi bir ləngimə hiss eləyirsinizsə, müraciət edin mütəxəssislərə, övladınıza doğru şəkildə diaqnoz qoyulsun və həmən erkən müdaxilə olunsun ki, bu problem aradan qaldırıla bilsin. İnşallah. İnşallah. Ki dedikləriniz həqiqətən də belə deyək ki, mesajlarınız çatar ünvanına. İnşallah. Siz Günel xanım. Mən sizə demək istərdim ki, yaşından, ixtisasından asılı olmayaraq gənclərimiz, müəyyən yaş qrupu 35-40 yaş üstündə olan gənclər, yenə də dediyim kimi orta yaşlı insanlar. Biz gəncik. Əlbəttə. Düşünürəm ki, biz heç vaxt özümüzü, deməli, öz bacarıqlarımıza biraz zəif baxmamalıyıq ki, mən alınmaz, mənim artıq qatarım keçib və yaxud da mən çox gəncəm, mənim gücüm çatmaz. Belə bir şey yoxdur. Əgər bir hədəf varsa, belə bir arzu varsa, bu arzu təsadüfən yaranmır. Və bunun üçün həqiqətən düzgün yanaşma ilə, düzgün zamanlama ilə, çox güclü şəkildə çalışsaq, hədəfimizə qarşı düzgün addımlar atsaq və burada da yenə də peşəkarların köməyini ala bilsək, yerinə yetməyəcək belə bir arzu yoxdur. Əgər siz istəyirsinizsə və bunun üçün həqiqətən çalışmağa hazırsınızsa, bugün xəyalını qurduğunuz ölkədə bir neçə müddətdən sonra işdə getdiyinizi və yaxud da bir kofe içdiyinizi reallaşdıra bilərsiniz. Bu, əgər biz bacarmışıqsa, bir çox milyonlarla insan bacarıbsa, siz də mütləq bacararsınız. Elə. Təşəkkür edirəm gəldiyinizə görə, dinləyicilərimizə də minnətdaram zamanlarını bizə ayırdıqlarına görə. Sağlam radioda Sağlam Təhsili dinləyirdi Samirənin təqdimatında. Bu həftəlik bu qədər. İnşallah həftənin ikinci günü görüşəcəyik sizinlə 1 aprel tarixində yeni bir aydan başlanacaq proqramımız. Hər kəsə uğurlar arzulayıram, gözəl, xoş həftə sonu və bu arada fürsətdən də istifadə edib nə qədər unutmamışam söyləyim. Ramazan bayramı gəlir artıq və xeyirxahlıq ayıdır və bayramı təbii ki, gözəl keçirməyinizi arzulayırıq hər kəsə. Allah Taala qəbul etsin bütün oruclarınızı və inşallah elə bayram ərəfəsində də demək olar ki, görüşmək ümidi ilə sizdən ayrılıram. Sağ olun, salamat qalın.